Ben lisede işteydim, iş vaktiydi. Bir de kızım çağırdı ki mama ev yanın. Ben de geldim ki evi peyemiz temiz yanıptı. Korkma, ağlama. Öyle de imkanım yoktu. Yoldaşım kasetli dermanla yaşayır. 50 şirvan bul alırım. Ben ona ne terliyim? Ve boyda yanım ve evim eşiyim. Daha ne sözüm var, sağ olsun. Pazarını çağıran kimi tez geldi. Allah kömeklerinde olsun. Başka hiç sözüm yoktu. Hiç kesim de yoktu burada. Kim bana kömek eylesin, neyse eyleyim. Bir yoldaşım, bir özüm, bütün aileye özüm bakıra. ...19.05 radələrində Mingəçevir şəhəri Dövlət Yanğından Mühafizə Dəstəsinin rabitə məntəqəsində Mingəçevir kəndinin Günəş küçəsində yanğın olması barədə məlumat daxil olmuşdur. Dərhal 4 dəqiqə müddətində hadisə yerinə 2 yanğın avtomobilinə yanğın söndürənlər gəlib və hadisə yerində açıq alov, yəni yanğını müşahidə olundu və dərhal 3 bel öləsi vermək şərti ilə yanğın qarşısı alındı qısa müddət ərzində. Və heç bir qonşu ətraf yaşayış evlərinə və mal tövlələrinə heç bir yanğın keçməmişdir. Az müddətdə tam qarşısı alınmışdır.